Lənkərandan Lerçeyədən yol üstündə, harca 9 kilometr yoldur. Bəyin adlı kənddədir. Deməli, bəllibur sözün də talışla tərcümədə bir neçə mənası var. Həm bəllə, palıd bir yerdə, həm də uca bir yer deməkdir və s. Və bu cür mənaları var. Yəni ki, müxtəlif, bir sözün müxtəlif versiyaları var. Bu qala da indi həmin o dediyim yerdə, Lerçəcədən yolda İnalı kətdə yerləşir və bunun qalıqları demək olar ki, yəni ki, üç kərpiz araları belə bir növrəsi qalıb, bir də yer quyuları qalıb. Yəni ki, başqa bir qaladan əsər alamət demək olar ki, çox təəssüf ki, bizim zamanımızda qalmamış. Bəlləbur qalası Lənkəran şəhərindən 9 kilometr cənub-qərbdə, Bəlləbur kəndi yaxınlığında qərar tutub. Qalanın sahəsi təxminən 1 hektardır. Hündürlüyü o zamanlar 4-5 metr olub. Eni 2 metr olan qala divarları kvadrat formalı qırmızı kərpicdən və çay daşından hörülüb. Abidə orta əsr memarlığının bir nümunəsidir və onun 8-9-cu əsrlərdə tikildiyi ehtimal olunur. Əzəmətli dağların və yaşayış məntəqələrinin əhatəsində olan Bəlləburun yerləşdiyi ərazi böyük hərbi strateji əhəmiyyətə malik olub. Qaladan o vaxtlar 80 kilometrlik məsafə Ovuc içi kimi göründüyündən böyük bir əraziyə buradan nəzarət edilərdi. Bəlləbur həm də möhtəşəm qala şəhər kimi tarixdə qalıb. 1869-cu ildə Səid Əli Kazım bəy oğlu tərəfindən qələmə alınmış Cavahirnamə-i Lənkəran kitabında 9-cu əsrdə Lənkəranın Bəlləbur qalasında yerləşdiyi ehtimal edilir. Qaladan gildən hazırlanan su borularının qalıqları tapılıb. Buradan tapılan Bizansa məxsus mis və qızıl sikkələr 9-11-ci əsrlərdə Bəlləburla Bizans və digər qonşu dövlətlər arasında ticarət əlaqələrinin olduğunu göstərir. Bəzi tarixçilərin fikrincə, Bəlləbur qalası 830-cu illərdə Babəkin sığınacağı olub. İndi bu qala Lənkəranın ən qiymətli tarixi abidələrindən biridir.